Salam əziz izləyicilərim. Bugün sizə Zabrat Məhəmmədli yolunda yola yaxın 2 sot torpağın içində yerləşən 3 otaqlı dərli bəzəkli çiçək kimi bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, görürsünüz patoloq asma tavandır. Yəni ev təcili olaraq satılır. Çiçək kimi evdə əziz izləyicilərim. Qiyməti 55.500 manatdır. Real alıcı üçün qiymətdə endirim yenidə olacaq. Maşallah, otaqların hamısı zaldır əziz izləyicilərim. Çox gözəl evdə. Əzizlərim, ev təcili əlim yanında satılan evdir. Qiymət dedim 55.500 manat. Kim gəldi? Jackpotdur əzizləyicilərim. Həqiqətən təmiz evi çox mənə xoşuma gəldi. Buyurun həyətlərə tanış olun. Bu da evimizin həyəti. Özünə tikilmiş evdir əzizlərim. Sevə-sevə əzizlərlə tikilən evdir. Hər kim alsa Allah xeyrini versin. Bugünkü gündə ehtiyac var, satılır. Hər kim alsa halal halal xoşu.